27-ci saat 00:00-dan etibarən Azərbaycan da axsan xidmət mərkəzlərində vətəndaşların qəbulu asan mobil tətbiqi, internet saytı və çağırm mərkəzləri vasitəsilə əvvəlcədən onlayn növbə tutmaq layihəsinə keçilməyə başlayır. Qafqaz İnfo xəbər verir ki, aşağıdakı qeyd edilən iş və xidmət sahələrində fəaliyyət bərpa olunur. Fərdi tədris və reputitor xidmətləri, qrup halında məşğələlər istisna olmaqla, kitab satışı, qəzet satışı, dəftərxana mallarının satışı Saç və sürət çıxarma fəaliyyəti, foto atelye və foto studiyalar, fərdi mənzillərdə təmizlik xidməti, dərzi xidmətləri, kosmetika və ətriyat satışı, geyim satışı, ayaqqabı və dəri məhsullarının satışı, qızıl, digər bəzək əşyalarının satışı və lambard fəaliyyəti, mobil cihazların ehtiyat hissələrinin və aksesuarlarının satışı və təmiri, kompüter avadanlıqlarının satışı və təmiri, elektronika və məişət texnikasının satışı, mebel satışı, avtomobil satışı, kimyavi məhsulların satışı. Qülva bitki məhsullarının satışı, kənd təsərrüfat texnikasının ehtiyat hissələrinin və avadanlıqlarının satışı, gübrə və aqrokimyəvi məhsulların satışı.